Prezident İlham Əliyev fevralın 13-də Müdafiə Nazirliyinin Belaqan rayonu ərazisində yeni inşa edilmiş N sayılı hərbi hissədə yaradılan şəraitlə tanış olub. Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov və Silahlı Qüvvələrin Baş Qərargah Rəisi General-Polkovnik Nəcməddin Sadıqov İlham Əliyevə raport veriblər. Dövlət başçısına məlumat verilib ki, 13 hektar ərazidə yerləşən hərbi hissənin inşasını 2017-ci ildə başlanılıb. Artıq tikintinin birinci mərhələsi başa çatdırılıb. Hazırda ikinci mərhələ üzrə işlər davam etdirilir. Avropa İnsan Hüquqları Məhkəməsi həbsdə olan gənc fəal İlkin Rüstəmzadə ilə bağlı növbəti kommunikasiyaya başlayıb. Bu barədə hüquqşünas Xalid Bağırov məlumat verib. Nəhayət, İlkin Rüstəmzadənin işinə konvensiyanın 18-ci maddəsi ilə bağlayacaq. Konvensiyanın 18-ci maddəsinin pozuntusu 6 və 10-cu maddəsinin pozuntusu prizmasından araşdırılacaq deyə Xalid Bağırov bildirib. Hüquqşünas qeyd edib ki, bundan əlavə konvensiyanın 6.1, 6.3 və 7-ci maddənin pozuntusu da araşdırılacaq. İlkin Rüstəmzadə 2013-cü il martın 10-da Bakının mərkəzində əsgər ölümünə etiraz aksiyasından sonra həbs edilib. Məsələ Azərbaycanın aqressiv ritorikasında yox, Ermənistanın aqressiv hərəkətlərindədir. Azərbaycan Xarici İşlər Nazirinin rəsmi nümayəndəsi Leyla Abdullayeva Ermənistanın baş naziri Nikol Paşinyanın Azərbaycan aqressiv ritorika tətbiq edir, əhalini sülhə yox, müharibəyə hazırlayır bəyanatını şərh edərkən deyib. Öz ərazilərinin 20%-ni işğal altında olmasına, 1 milyon məcburi köçkünün olmasına baxmayaraq, Azərbaycan münaqişənin dinc nizamlanması üçün Ermənistanla danışıqlar aparır. Leyla Abdullayeva bildirib ki, münaqişənin nizamlanması regiona sülh və inkişaf gətirəcək. Ermənistanın baş naziri bunu nə qədər tez başa düşsə, nizamlanmadan onun ölkəsinə konkret hansı faydanın olacağını anlasa, Ermənistan əhalisinə vəd etdiyi dırnaqarası iqtisadi inqilabı daha tez reallaşdıra biləcək. O, Ermənistanın baş nazirini öz bəyanatları ilə vəziyyəti gərginləşdirməməyə, ATƏT-in Minsk qrupu həmsədrlərinin son bəyanatlarında deyildiyi kimi danışıqlar üçün zəmin yaratmağa çağırıb. Leyla Abdullayeva vurğulayıb ki, Dağlıq Qarabağ və ona bitişik rayonlar Azərbaycanın beynəlxalq səviyyədə tanınmış və hazırda Ermənistan silahlı qüvvələrinin işğalı altında olan ayrılmaz hissəsidir. Beynəlxalq ictimaiyyət orada yaşayan erməni icmasının üzvlərini Azərbaycan vətəndaşları kimi tanıyır. "19 yanvar mitinginin effekti onun iştirakçılarının sayından daha böyükdür." Bunu Demokratik Qüvvələrin Milli Şurasının sədri Cəmil Həsənli müsahibəsində bildirib. Cəmil Həsənli qeyd edib ki, bu son 5 ildə Milli Şuranın keçirdiyi 20-ci miting idi və daha möhtəşəm çox milli idi. Cəmil Həsənli bildirib ki, bu mitinglər davam etdiriləcək. Əgər hakimiyyət mitingin keçirilməsi ilə razılaşmasa, deməli sərbəst toplaşma haqqında qanunu, konstitusiyanı, beynəlxalq öhdəlikləri pozmuş olacaq deyə Cəmil Həsənli qeyd edib. Onun sözlərinə görə növbəti miting problemli kreditlər mövzusuna həsr olunacaq. Milli Şuranın seçkilərdə iştirak imkanlarına toxunan Cəmil Həsənli deyib ki, seçki qanunvericiliyi və praktika Venesiya Komissiyasının və ATƏT-in Demokratik Təsisatlar və İnsan Hüquqları Bürosunun tövsiyələrinə uyğun olaraq dəyişdirilməlidir. Yanvarın sonlarında tarixdə ilk dəfə olaraq Daşnak Sütun Partiyasının qurultayı Dağlıq Qarabağda keçirildi. Bu Qarabağ məsələsinin Daşnaklar üçün ən əsas məsələlərdən biri olduğunu və partiyanın onun həllini Qarabağın Ermənistanı birləşdirilməsində gördüyünü ortaya qoyur. Bu barədə Daşnak Sütun Partiyasının həmsədri Kiro Manoyan müsahibəsində bildirib. "Bizim mövqeyimiz belədir ki, Dağlıq Qarabağ Ermənistana birləşdirilməlidir, çünki o heç zaman Azərbaycanın tərkibində olmayıb və olmayacaq. Bizim əsas məqsədimiz Qarabağın statusunu möhkəmləndirməkdir" deyə Manoyan bildirib. Onun sözlərinə görə Qarabağ 1991-ci ilin sentyabrında referendum keçirərək öz müstəqilliyini elan edib. Bu hələ Sovet İttifaqı dönəmində mövcud olmuş qanunlar əsasında baş verib. Azərbaycan da öz müstəqilliyini elan edib. Qarabağ müstəqilliyi beynəlxalq aləmdə tanındıqdan sonra onun Ermənistanla birləşdirilməsi məsələsi yalnız texniki xarakter daşıyacaq deyə Daşnakların lideri bildirib. Ermənistan əhalisinin neçə faizi Qarabağın birləşdirilməsinə tərəfdar deyil sualına Daşnakların lideri əksəriyyət cavab verib. Daha sonra Manoyan bildirib ki, Azərbaycan ictimaiyyətində əhval-ruhiyyə elədir ki, orada başa düşürlər ki, Qarabağı qaytarmaq mümkün olmayacaq və Bakı bunu qəbul etməli olacaq.